Onu deyirəm axı. Ella çox sağ. 20 yaşında yəqin ki bir iş adamı olmaz. Ya özün bul olar. Tanınmaq üçün özün özünə altdan dəstək çadı ilə pul buraxarsan, yenə də haqqa girmirəm. Ya da sənin 19 yaşı varsa dəstəkçinin də bir 40 yaşı var. 19 yaşında qıza dəstəkçinin də bir milyonlar atmağı normaldır. Çünki onun üçün 40 yaşı var, bunun 19 yaşı var. Əldən bura baxmaq üçün məcbur atacaq. Yətkinə fikirləşəndə. Qaynanam xəstələnib. Bu nə yaxşı. Lifi, çox sağ olun Lifi. TikTokoluk. Nə yaxşı. Allah şəfasını versin. Nə deyim, yenə də yazıqdır. Mənim qaynanam deyir ki, sənin qaynanandır. Qarğış eləmək sənə yaraşar, mənə yox. Məsəl üçün, mən durub deyərəm, axır yatış olsun, ayağa durmasın, ayıb çıxar. Onu sən deyə bilərsən. Məsəl üçün, gediş olsun, gediş olmasın. Məsəl üçün, o gün olsun, səhər evə molla gəlsin. O sənə yaraşar, mənə demək yaraşmaz məsəl üçün. Mənim neyimə lazım, mənim qaynanam deyir ki, məsəl. Mənim günümü qar eləməyib ki, məsəl üçün, sənin günü qar eləməyib ki, neyimə lazım, yəni. Məsəl üçün, sən deyə bilərsən onu, məsəl üçün. Allah bəlasını versin, məsəl üçün. Yastığın ağır olsun, məsəl üçün. Gör, necə tərbiyəli qıza yerə qoyuram ki, sevrilə ayıb çıxmasın da, yəni yeməyi sevrilə deyə ayıb çıxmasın, deməsinlər ki, bizə arxasını sevrilə yemək olar.